Yağub salam. Biznes Azərbaycanda hoş gördük sizi. Hoş gördük Tamer Hanım. Dəvətiniz üçün təşəkkürlər. Sizlərə və tamaşaçılara salamlar. Yağub, əvvəlcə bizə məlumat verərdiniz. Rəhbərlik etdiyiniz şirkət hansı sahələr üzrə fəaliyyət göstərir? Hazırda sığorta bazarlarında, forex bazarında, blockchain-də və global startuplar sahəsində fəaliyyət göstəririk. Yəni bu sahələrə fikir veririk. Bununla yanaşı neft-qaz sahəsində kiçik yatırımımız var, investisiyamız var. Və eyni zamanda isə nanotexnologiyalar, avtolubrikantlar sahəsində də biznesimiz var hazırda. Bəs Azərbaycanda hansı sahələrə investisiya etməyi düşünürsünüz? Azərbaycanda hazırda mənim fikrimcə IT sahəsində böyük bir potensial var. Bunun üçün biz yaxın gələcəkdə Azərbaycanda IT sahəsinə yatırım investisiya etməyi planlayırıq. Nə demək istəyirəm bununla? Yəni, yerli IT mütəxəssislərini biz global startuplarla birləşdirməyi fikirləşirik. Bunun üçün kiçik bir hazırlığımız başlayıb da artıq. Ümid edirəm, üzümüzə gələn 3-6 ay ərzində bunun bəhrəsini yavaş-yavaş görəcəyik. Biz bilirik ki, siz 16 yaşından investisiya edirsiniz. 20 yaşınız olanda isə beynəlxalq birjalarda kriptovalutaya sərmayə yatırmaqla yüksək qazanc da əldə etmişsiniz. Maraqlıdır, bu necə baş verdi? Bəli, mən ilk fəaliyyətimi ABŞ-da Flex proqramı ilə ABŞ-da olarkən təsadüfi olaraq Forex bazarı ilə tanış oldum. Bununla ilk dəfə Forex bazarına girmişəm, ticarətçi olaraq. Və 2009-cu ildə Litvanın Trakaya adında bir qəsəbəsi var. Orada Cycle adında bir tədbirdə iştirak edərkən Lobotigre tərəfindən Bitcoin-ə investisiya qoymağımı məsləhət görmüşlər ad günün vaxtı. Təsadüfən, yəni burada heç bir analizdən o zaman üçün söhbət gedə bilməzdi. Sadəcə təsadüfi olaraq Bitcoin-ə iyul ayının 5-ində səhifələmirəmsə, 4-ü ya 5-i üçün Bitcoin-ə kiçik bir investisiya eləmişdim və bu da həyatımda olan kiçik bir loteriya kimi bir investisiya oldu qısacası olaraq. Bugün kriptovaluta bazarındakı trendlər barədə nə deyə bilərsiniz? 2009-cu ildə kripto bazarına təsadüfən girməyimi baxmayaraq, mənim üçün ümumi götürsək, kriptovalutaların əhəmiyyəti blockchain texnologiyasının əhəmiyyəti həddən artıq böyüdü. Və bunun üçün biz hazırda böyük fəaliyyətimiz var. Yəni, dünyanın demək olar ki, bütün kontinentlərində və 60-ın üzərində ölkəsində istər mərkəzi banklarla olsun, istər regulatorlarla olsun, istərsə də sadəcə startuplarla olsun, bu sahədə bizim fəaliyyətimiz davam edir. Misal olaraq deyim, ən böyük proyektlərimizdən biri aviasiya texnologiyaları ilə bağlı bir proyektimizdir. Burada blockchain texnologiyasının tətbiqi ilə təyyarələrin daimi olaraq qüsursuz hərəkətini izləmək mexanizmi var. Bunun üçün işləyirik bir neçə ayda artıq. Bu böyük bir nailiyyətə gətirib çıxara bilər. Hətta belə demək olar ki, dünyada olan aviasiyalarla bağlı hər hansısa bir qəzanı saniyə və saniyə təqibi və saniyə və saniyə bunun üçün mübarizə yollarının tapılmasına gəlib çıxaracaq. Kriptovalutalara gəldikdə isə mənim fikrimcə Bitcoin-in ən yaxşı günləri keçmişdə deyil, gələcəkləri. Hazırda beynəlxalq birjalarda, xüsusən valuta bazarlarında əvvəlki dövrlə müqayisədə o qədər də yüksək hərəkətlilik müşahidə olunmur. Belə olan halda hansı maliyyə alətlərinə investisiya etməyi daha məqsədə uyğun sayırsınız? Hazırda əksinə olaraq mən belə deyərdim, kripto bazarda volatillik artmaqda davam edəcəkdi. Amma valuta bazarında, forex bazarında volatillik yavaş-yavaş aşağı geldi. Bu isə özünü bunda göstərir ki, bazarda inam o qədər də ciddi deyil.
Yani Trump'ın Amerika'da olan faaliyetini götürse, Brexit'in Britanya'ya olan tesirini götürse, aynı zamanda İtalya'nın Avrupa Birliği'ne olan tesirini götürse, pazarda instabilliği hüküm sürür. Bu da özü için valuta pazarında volatilliğin o kadar da yüksek olmamasına getirip çıkarır. Böyle ihtimal ABŞ prezident seçkilerine gittiyse bu volatilliği artacaktı. Benim fikrimce pazarda volatilliğe sebep olacak en lazımlı amir Japonya pazarı olacaktı. Japon pazarında hazırda kreditlerle bağlı büyük bir problemler var. Təəssüf ki, nə Fitch, nə hər hansısa kredit rating agenturası buna o qədər də fikir vermir. Amma böyük ehtimal üzümüzə gələn 2-5 yıl ərzində bir sonraki maliyyə bazarları krizisində görəcəyik biz. Amma bu kriziz ABŞ-dan deyil də böyük ehtimal Yaponiyadan başlayacaq. Bugün hansı sektorlar investorlara böyük səmərə vəd edir? Bizim investisiyalar zamanı ən böyük fikir verdiyimiz hazırda sahələr içərisində suni intellekt həddən artıq geniş bir miqyas təşkil edir. Bununla yanaşı fintech maliyyə texnologiyaları üstünlük təşkil edir və əlavə olaraq isə blockchain texnologiyaları. Azərbaycanda olan startuplara da məsləhətimiz ondan ibarət olar ki, tək Azərbaycan bazarını düşünməyin, qlobal olaraq fikirləşin, qlobal olaraq fəaliyyət göstərin. Geniş düşünmək lazımdır, geniş hərəkət etmək lazımdır ki, geniş də auditoriyaya sahib olasınız. Məncə bu çox vaciblə nöqtələrdən biridir. Yaqub, çox sağ olun müsahibə üçün. Çox sağ olun sizə də, bir daha təşəkkürlər.